Naxçıvan qarnizonunun rəisi general leytinan Kəram Mustafaev müşavirənin planına iştirak edən rəsmi qonaqların və şəxsi heyətin tərkibini elan etdikdən sonra Muxtar Respublikamızda ordu quruculuğundan bəhs edən Ordumuz qürurumuzdur adlı film nümayiş etdirilib. Ağçıvan qarnizonunun rəisi general leytinan Kərim Mustafaev 2018-ci tədris ilində qoşunlarda döyüş hazırlığının, döyüş və döyüşə hazır olmanın, maddi-texniki təminatın və nizam-intizamın vəziyyətini təhlil edərək məruzə edib. Bildirilib ki, təməli ümummilli liderimiz Heydər Əliyev tərəfindən qoyulmuş ordu quruculuğu siyasətinin uğurla davam etdirilməsinin nəticəsidir ki, bu gün Azərbaycan Respublikasının prezidenti, ali başkomandan cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu dünyanın 50 ən güclü ordusu sırasına yüksəlib. Naxtəvan Muxtar Respublikası Ali Məclisinin sədri cənab Vasif Talıbovun yüksək diqqət və qayğısı sayəsində uzun illər müxtəlif mərhələlərdən keçərək formalaşmış əlahiddə mümin qoşun ordusu. Bu gün yerləşdiyi coğrafi mövqeyə, kontingentinə və döyüş qabiliyyətinə görə keçmiş SSRİ və indiki MDB ölkələrinin silahlı qüvvələri səviyyəsində analoğu olmayan statusa malikdir. Yola saldığımız 2018-ci ildə İslam mədəniyyətinin paytaxtı kimi şərəfli adı uğurla daşıyan Naxtəvan bir sıra əlamətlər tədbirlərinə ev sahibliyi edib. Ötən il də bu qədim diyarın müdafiə qabiliyyətinin yüksəldilməsi baxımından yadda qalan olub. Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin ali başkomandanı İlham Əliyevin ötən il mayın 16-sında Naxtəvan müxtar respublikasına səfəri çərçivəsində Əlahiddin Qoşun ordunun 60 çarpaylıq yeni hərbi xəstəxanasının açılışında iştirak etməsi, silahlanmaya yeni qəbul edilən hərbi texnika ilə, en hərbi hissəsində və Naftçıvan Əlahiddin sərhəd diviziyasının Milli Qəhrəman Əmrəslan Əliyev adına Qaraçök sərhəd dəstəsində yaradılan şəraitlə tanış olması dövlət qüvvəsinə hər zaman üzərlərində hiss edən hərbi qulluqçularımızda böyük ruh yüksəkliyi yaratdı. Azərbaycan Xalq Cümhuriyyətinin və ordusunun 100 illik yubileyini qeyd etdiyimiz 2018-ci ilin ən əlamətdar hadisələrindən biri də Əlahiyyət Dövmqoşu ordunun tariximizə qızıl hərflərlə yazdığı Günlüç səfəri oldu. 5-ci Çağrışmaçı Vaxtı Muxtar Respublikası Ali Məclisinin 9-cu sessiyasında da qeyd olunduğu kimi, Naxtəvan əlahiddin qoşun ordusu 1992-ci ildə işğal edilmiş, Günlü kənd və ətraf əraziləri ümumilikdə 11 min hektar torpaq sahəsinə nəzarəti qaytarmış ön və ön xəttdə və dayaq məntəqələrində etibarlı müdafiə sistemi yaradılmışdır. General leytinan Kərim Mustafaev bildirib ki, qazanılan nailiyyətlərin əsasında hər növbədə vətənpərvərlik hissləri dayanır. Ötən il oktyobrun 30-unda keçrilən Naxçıvan qarnizonu qoşunlarının xüsusi təyinatlı birləşmə və hissələrinin birgə taktiki xüsusi təlimi bu fikri bir daha təsdiq edib. Ötən il ərzində Axıbıstan Muxtar Respublikası Ali Məclisinin sədri Əlahəddin Məmqoşun ordunun hərbi hissəsi üçün tikilmiş yeni xidməti və yaşayış kompleksinin, yeni avtomobil parkının, Babəç rayonunun Cərməçətək və Buzuqov kəndlərində əsgəri məhşəd komplekslərinin açılışında iştirak etmiş, yeni istirahət parkı və açıq səma altında Naxçıvan döyüş şöhrəti muzeyi ilə tanış olmuş. Ordumuz tərəfindən nəzarət altına götürülərək etibarlı müdafiə sistemi qurulan Günlü kəndindəki hərbi hissədə şəxsi heyətlə görüşmüş, yeni mövqelərdə xidmətin təşkili ilə maraqlanmış, Günlü təməliyatında iştirak edən əsgər və zabitlərə hədiyyələr təqdim etmişdir. Naxtçıvan qarnizonunun rəisi general leytinan Kəram Mustafa vurğulayıb ki, ümümlü şdə ötən il ərzində keçirilən tədbirlər şəxsi heyətin mənəvi psixoloji vəziyyətinin yüksək səviyyədə olduğunu təsdiq edib. Naxçıvanın bir nəfər hamı, hamı bir nəfər üçün şüarı əməldə özünü göstərib. Məruzə ətrafında müzakirələr zamanı Naxçıvan Muxtar Respublikası Hərbi Prokurorunun müavini, Ədliyyə polkovnik leytenantı Rəşad İsmayilovun, Hərbi məhkəməsinin sədri Polad Həsənovun, Dövlət Təhlükəsizliyi Xidmətinin İdarə rəisi polkovnik leytenant Ramin Əhmədovun, Naxçıvan əlayətdə Sərhəd Diviziyasının komandiri general-mayor Niyadəddin Tağıyevin Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirinin müavini, general-mayor Hikmət Qərimovun, Daxili Qoşunların Naxçıvan Əlahiddət Əməliyyat Briqadasının komandiri, polkovnik Səlim Niftəliyevin 2018-ci tədris ilində görülmüş işlər və 2019-cu tədris ilində qarşıda duran vəzifələrlə bağlı məruzə və təqrifləri dinlənilib. Əlahiddət Mümin Qoşun Ordusu Komandanının birinci müavini, qərargah rəisi general-mayor Fazil Ağalarov Naxtsivan Hərbi Qarnizonu qoşunlarının 2019-cu tədris ilinə uzlaşdırma planı haqqında ətraflı məlumat verib. Müşavirəyə Naxtsivan Qarnizonunun rəisi general leytnent Kəram Mustafaev yekun vuraraq 2019-cu tədris ilində döyüş və ictimai-siyasi hazırlıq üzrə fəaliyyət istiqaməti, qarşıya duran məqsəd və vəzifələrə dair ali məclis sədrinin tapşırıqlarını diqqətə çatdırıb. Bildirici yeni tədris ilində də Naxçıvan qarnizonu qoşunları qarşıda duran bütün tapşırıqlar layiqincə yerinə yetirəcək. Muxtar Respublikanın Ali Məclisinin sədri cənab Vasit Talibov tərəfindən təsdiq edilən Naxçıvan hərbi qarnizonu qoşunlarının 2019-cu tədris ilinə uzlaşdırma planına uyğun olaraq döyüş qabiliyyətini yüksəldəcəkdir. Naxçıvanın müdafiə və mühafizəsi daha da təkmilləşdiriləcək. Muxtar Respublikanın təhlükəsizliyinə qarşı yönəlmiş hər hansı bir təhdidin qarşısı qətiyyətlə alınacaqdır. Sonda döyüş və ictimai siyasət hazırlıqda yüksək nəticələr əldə etmiş bir qrup hərbi qulluqçuya şücaətə görə medalı, hərbi xidmətdə fərqlənməyə görə 1-ci, 2-ci və 3-cü dərəcəli medalları, qiymətli hədiyyə və fəxri fərmanı təqdim olunub.